Bir ekskluziv bir məsələ danışım da, bu da sizin kazancınız olsun. Heç kimsə danışmamışam məsələni. Rəqəmlərə baxın. Azərbaycanda bir zavodun tikilməsi ilə bağlı tender elan olunur. Tendere çıxarılan və yaxud da ki tenderdə udan tərəfin misal üçün bir rəqəm deyim ki bilinməsin hansıdır, çünki o layihəni hazırlayan adama ziyan gələ bilər. Dəqiq deyirəm onu. Mən elə belə söz demərəm. Azərbaycanda o zavod 360 milyon manata tikilib. 360 milyon manata. Misal üçün X hektar sahədə 1 kilovat gücü ilə misal üçün. 1 kilovat gücü ilə enerji alınır burada. Misal üçün təxmini rəqəmlər deyilir. Onun alternativ layihəsi, alternativ layihə təqdim olunub olaraq 35 dəfə ucuz. Məbləğ. 35 dəfə ucuza. Misal üçün o X 360 milyon isə ona 35 dəfə artır. Həcminə görə, ərazisinə görə, sahəsinə görə 4 dəfə bugünkü istifadə olunan sahədən kiçik ərazidə və istehsal gücü 50% enerjinin istehsal gücü indikindən daha yüksək olan bir zavodun tikilməsi layihəsi. Onu da xaricilər gəlib tikəcəkmiş. Baxın ha, 35 dəfə bahasına Azərbaycanda zavod tikilir. Bəs bu, ona görə uşaq pulu verə bilmirik biz. Ona görə uşaq pulu verilmir. Çinlərə gedirlər, bəli. Bəs bu milyardlar hardan çıxır bunlarda?